Əziz izləyicilər, bu günləri biz Cəlilabad rayonu Həzz Əslanov küçəsindəyik. Vətəndaş Əliyə Mübarizin çağırışı əsasında gəlmişik. Qoy özü danışsın. Buyur özü təqdim elə. Mən Əliyə Mübariz, Allah verdi oğlu, Cəlilabad sakini. Sosiala müraciət eləmişdim. Mənə keçi verdilər. Bunu özümə məşğulluqla, özümə məşğulluq idarəsindən almışam. Orada baxılmıyor, böyle getirdim, balılar da kırdı, 10 tane daha naş ölü, bu da kağıtlarını da almışam, mendedi. Bu nerede ölenler? Keçilerdi de, ha? Bəli, keçilerin kağıtlarıydı, həkim kendilerini çıkıp verirler bana. Daha, yani keçiler kırılırdı, ya bunları da bir defa aparsınlar, beni işine təqdim eləsinler, ya da ki... İşle təmin eləsinler. Hə da, yani işle təmin eləsinler, ya da bunları yığışdırsınlar burada. Mən bununla biraz işliydim, ondan da olmuşam, çörek kazandım, ondan da olmuşam. Neçin, neçə başarmışdın? O şey 22 tane keçiydi, onu ölüb. Onu ölüb, rəsmində kağızı əlindədir. Bəli, rəsmində kağızı əlindədir. Xəstəliklə ölüb. Ola görünür vəziyyətlər elə. Xəstəliklə ölüb, bəli, elə o da oldu. Ya aparsınlar, ya da ki mənə iş verdilər. İş vermirlərsə, bunları da yığışdırıb aparsınlar. Yalan yerə bunlar burada qalır. Neçə aydır bunlar səndədir? Harca bir 4-cü aydır, belə almışam məndədir. 4 aydır. 4 ay müddətində. Heç bunlardan bir qazancın olubmu sənin? Heç bir qazandım olmur. Nə var da əksinə, elə cəmaatdan almışam borc xərc. Bunlara yedirtmişəm, indi özüm də borcunu da ödəyirəm. Qalmışam belə, yenə işləyirəm, bu ailəni dolandırırım, bunlar gələndən sonra ondan da olmuşam. Nə qədər pul müqabilində verildi sənə? Yəni dövlət sənə nə qədər bilirsən ki, buna görə dövlət güclü pul ayırır, özündən məşğulluq proqramına. 5000-in yerinə mənə qol çəkdirib, bunu veriblər. 5000 manatı yenə? Bəli, heç burada da, heç o şey hesablasıydı, 2000 manatı burada şey yox idi, mən sonradan bilmişəm 5000-də, oxuyub yazmam olmadığım üçün uşaqlar deyib evlədi. Bu da orada vardı, kağıtda qol çəkdiriblər mənə hamısını. Başım çıxmayıb götürmüşəm, mən bilsəydim heç onu qəbul eləmədim. İşlə də təqdim eləmədilər, təmir eləmədilər. Ona görə, buna görə də iş də ala bilmirsən? Bəli, iş də ala bilmirəm, qalmışam ki, özüm də ailə sahibiyim. Sabah da bayram gəlir, evimə bir kilo kartof alamıyorum, bir soğan alamıyorum ki, bunlara pis vəziyyətdir. Yəni, durum da pisdir. Yəni, xahiş eləm, götürsünlər, yaparsınlar ya da iş versinlər, bilməm, ne illər eləsinlər. Yəni, mənə bir yol atsınlar, qalmışam belə vəziyyət, pis vəziyyətdir. Cənab Prezidentimiz sağ olsun ki, belə... Dövlətdən belə bir vəsait ayırır ki, özünə məşğulluq proqramına hər bir vətəndaşı cəlb edirlər. Amma da indi bilmirlər ki, belə heyvanlar verilir, xəstə verilir. Bunu mən demirəm, amma xəstə deyəndə deyərlər bu deyil, yəni burada yazılan kağızlar. Qaytardığım bəli, apardığı araşdırmalardır. Bəli, hər bir heyvanın burada, hər bir heyvanın, mən baxıram, bayaqdan. Kağızlar var. Bəli, hər bir heyvanın şəkli ilə, baxın. Baxın, hər bir heyvanın öz şəkli ilə verirlər. Buyur, buyur bundan. Baxın, xahiş edirəm. Yəni, bu, biz bunu əsasən deyirik. Yəni, cənab prezident pul ayırır, sağlam heyvan verirsin. Amma görürsünüz. Bəli, alanda da heç baytar yad olmuyor. Belə elə yoldan filə almışım, çıb yalmışım. Baxın, hələ. Deməli, 22 heyvanın üstəlik 4 aydır da saxlayır. Hamısı bir-bir, bab daha. Ölür, bab daha. Ölür, bab daha. Bu vəziyyətdə, biz öz vəziyyətində pisdir, ailənin də dolandıram. Deməli, həmin səni işindən eləyib, başqa yerdə işləyib dolana bilmirsən. Bəli, bir yandan da bunları elə saxladığınızda da gündə qırırsan. Bəli, qırılır da. Yem necə? Yemin zadında bir dəstək var mı sənə? Yem 400 kilo yem verdilər, o da ki çatmadı. Yəni 22 dənə heyvan idi də, 7 yuxacı. Hələ ondan da əlavə gedib 6 manata ot pirəsi alırdım. Harca bir 700 manata kimi ona maya qoydum, aldım, yığdım evə, heyvan da yiyir. İndi cəmaatın da borcu qalıb üstündə, bilməm nə edim. Yəni bu vəziyyətdir. Yemdəki 4 kilo patron vermişdilər. Onu da yedilər də, heyvandır, nə eləmək olardır. Yəni bu vəziyyətdir. Son olaraq müraciətin nədir ki? Son olaraq müraciətim odur ki, yığsınlar, aparsınlar məşğulluqdan. Mənim işinə təqdim eləsinlər, iş versin. Bəli, iş istəyirəm. Heç olmasa ailəmi dolandıra bilim. Bundan ailə dolanmaz. Özüm də çörümdəyəm, ailə də çörümdədir. Nə vaxta kimi analadın, əlinə baxacağım, özüm ailə başlayacağım. Heç olmasa mənə işlə təmir eləsinlər ki, mən işləyə bilim, ailəni dolandırıb. Bu məni özümün işimdən deyilib, çörəyimdən deyilib, ailə başlayacağım, mən bundan hara gedə bilərim. Sabah bir gün də bayram deyib, bir kilo fındıq almaya mənim imkanım yoxdur. Uşağın paltarını almaya mənim imkanım yoxdur, mən bundan nə eləyə bilərim? Xahiş eləm, baxsınlar, müraciət eləsinlər, bu belə olmaz, belə getməz. Buna bir son versinlər. Oldu, oldu əzizlər, oldu. Ha, biz bunu diqqətdə saxlayacağıq, həm də aidiyyatı orqanlardan xahiş edirik ki, məsələni nəzarətə götürsünlər. Hə, nəzarətə götürsünlər ki, budur bəzi. Oldu. Sağ olun. Allah razı olsun. Sağ olun.